Beləliklə, əziz tamaşaçılar, dəyərli izləyicilər, Prezident İlham Əliyevdən maraqlı açıqlamalar var Paşinyanla bağlı. 6 saat uçuş. Və Paşinyan Əliyevlə görüşdən danışıb, bu barada danışacağım. İrəvan Moskva masasından imtina edir. Əliyevlə Paşinyan harda görüşəcək? Mövzular çoxdur. Amma ilk növbədə dostlar görək İlham Əliyev Paşinyanın Granada'ya 6 saat uçması ilə bağlı nə deyir? İlham Əliyev deyir. Paşinyan Granada'ya 6 saat uça bilir, ancaq nə? Ermənistanın baş naziri 6 saat Granada'ya uçur, orada Azərbaycansız Azərbaycana müzakirə olunduğu anlaşılmaz görüşdə iştirak edir. Diş çeke isə 2-3 saatlik uçabilmir, vacib işleri var. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev MDB'ye üzv dövlətlərin təhlükəsi və xüsusi xidmət orqanları rəhbərləri şurasının 53-cü iclasında deyib. Həmçinin sizleri məlumatlandırmaq istərdim ki, oktyabrın 13-də bir gün sonra Rusiya tərəfinin təklifi ilə Rusiya, Azərbaycan və Ermənistanın Xarici İşlər Nazirinin Bişkekdə görüşü baş tutmalıdır. Biz Rusiya Federasiyasının vasitəçiliyini minnətdarlıqla qəbul edirik, çünki Rusiya bizim qonşumuz və müttəfiqimizdir. Həmçinin Ermənistanın müttəfiqidir. Bu ölkə minlərlə kilometr məsafada yerləşir ölkələrdən fərqli olaraq, bizim regionda yerləşir. Təbii ki, ölkələrimiz arasındakı münasibətlərin tarixi təbii olaraq Rusiya tərəfinin vasitəçiliyini şərtləndirir. Biz bu təklifi müsbət qarşıladı və Xarici İşlər Nazirimiz Rus və Erməni həmkarları ilə görüşməyə hazır idi. Təəssüf ki, Ermənistan tərəfi bu görüşdən imtina etdi. İndi sual yaranır. Ermənistan sülh istəyirmi? Düşünürəm ki, xeyr. Əgər o sülh istəsəydi, bu imkandan imtina etməzdi. Ermənistanın baş naziri 6 saat Granada'ya uçur, orada Azərbaycansız Azərbaycanın müzakirə olunduğu anlaşılmaz görüşdə iştirak edir. Bişkekdə isə 2-3 saatlik uça bilmir. Bişkekə 2-3 saatlik uça bilmir. Vacib işləri var. Bax, bütün bunları biz açıq şəkildə deməliyik. Hamı bunu görür, lakin bunu demək və buna əsaslanmaq lazımdır deyə dövlət başçısı İlham Əliyev bildirib. Əziz tamaşaçılar, bax, burada bir cümlə var. Diqqətinizi ona yönəltmək istəyirəm. Prezident İlham Əliyev deyir ki, həmsinin sizleri məlumatlandırmaq istərdim ki, oktyabrın 12-sində bir gün sonra Rusiya tərəfinin təklifi ilə Rusiya, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirinin Bişkekdə görüşü baş tutmalıdır. Biz Rusiya Federasiyasının vasitəçiliyini minnətdarlıqla qəbul edirik, çünki Rusiya bizim qonşumuz və müttəfiqimizdir, həmsinin Ermənistanın müttəfiqidir. İzaha ehtiyac yoxdur. Və deyir ki, Ermənistanın baş naziri 6 saat Granada'ya uçur, orada Azərbaycansız Azərbaycanın müzakirə olunduğu anlaşılmaz görüşdə iştirak edir. Bişkekə isə 2-3 saatlik uça bilmir, vacib işləri var. Görürsünüz, bak burada bak bu, digər bir cümlə var, əziz tamaşaçılar, onu da deyim. Bu ölkə minlərlə kilometr məsafada yerləşən ölkələrdən fərqli olaraq bizim regionda yerləşir, yəni Rusiya nəzərdə tutur. Təbii ki, ölkələrimiz arasında münasibətlərin tarixi təbii olaraq Rusiya tərəfinin vasitəçiliyini şərtləndirir. Biz bu təklifi müsbət qarşıladıq və Xarici İşlər Nazirimiz Rus və Erməni həmkarları ilə görüşə hazır idi. Görürsünüz mü? Prezident deyir ki, anlaşılmaz görüşdə. Bax, prezident o səfərdən imtina etdi, Erdoğan da o səfərdən imtina etdi. Çünki Azərbaycan tərəfi Türkiyəni o masaya dəvət etdi və onlar bunu qəbul etmədilər. Ona görə də prezident İlham Əliyev o görüşdən imtina etdi. Ona görə də anlaşılmaz görüş bunu kimi təqdim edir. Və sonra deyir ki, regionda bizə ən yaxın Rusiyadır, Rusiya bizim müttəfiqimizdir, həm də Ermənistanın müttəfiqidir. Əziz tamaşaçılar, dəyərli izləyicilər, kanalda olanlar fikirlərinizi yazın,
Patrushev Bakıya niyə gəlib? Paşinyan dünən bir ifadə işlətdi, onu da təsadüfən işlətməyibdi. Və görək Paşinyan, əlbəttə Paşinyan bilirsiniz də dünən hansı ifadə işlətdi? Sülh məramlarla bağlı. Davam edirəm, əziz tamaşaçılar, dəyərli izləyicilər. Digər bir vacib xəbər var. Digər bir vacib xəbər var. Onu da sizin diqqətinizə çatdırım, dostlar. Ən vacib xəbərləri ilk öncə diqqətinizə çatdırım. Ondan sonra biz danışacağımız mövzular. Sonra da zabitlərin, hərbi qulluqçuların sualları var. Həmin sualları aydınlıq gətirməliyik, dostlar. Rus kəşfiyyatından açıqlama yox, daha doğrusu xəbərdarlığı var. MDB ölkələrində Amerika Birləşmiş Ştatları inqilab hazırlayır. Məxməri inqilab, rəngli inqilab, indi bilmirəm ağ inqilabdır, qara onun rəngini biz bilmirik. Onu sizin diqqətinizə çatdırmasıyla sadəcə olaraq Prezident İlham Əliyevin Paşinyanın 6 saatlik uçuşunu bir cümlə ilə tənqidi yəqin ki tamaşaçılara çatdı. Həmin görüş, 6 saatlik görüş mənasız, anlaşılmaz bir görüşdür. Mənasız deyə bilmərəm, bunu mən özüm deyirəm dostlar, onu prezidentin adından deyə bilmərəm. Prezident orada anlaşılmaz bir ifadəsi işlədir ki, yəni o görüş anlaşılmazdır, amma halaldır. Bak, prezident görürsünüz, o boyda görüşü neçə dövlət super güclərdir də orada, yəni, nüvə baxımından, iqtisadiyyat baxımından Fransa, Almanya iştirak edilir. Prezident o görüşü anlaşılmaz görüş adlandırıb və sözündən belə çıxır ki, biz yalnız demək, biş pişek demək Rusiya ilə görüşüb bu məsələləri müzakirə edə bilərik. Və əziz tamaşaçılar, dəyərli izləyicilər, elə bu arada bir xəbərdarlıq gəlibdir. Amerika Birləşmiş Ştatlarının MDB-də rəngli inqilablar hazırlayır. Rusiya kəşfiyyatından xəbərdarlıq. Görək bunu nəyə istinadan bu ifadəni işlədir dostlar. Amerika Birləşmiş Ştatları və onun müttəfiqləri MDB ölkələrində vəziyyəti sarsıtmaq üçün geniş miqyaslı işə başlayıb, siyasi böhranlar üçün ilkin şərtlər və rəngli inqilab ssenarilərinin həyata keçirilməsi üçün lazımi şərait yaratmağa çalışırlar. Bunu MDB-yə üzv dövlətlərin təhlükəsizlik orqanları və xüsusi xidmətlər rəhbərlərinin başda keçirilən iclasında Rusiya Federal Təhlükəsizlik Xidmətinin direktoru Aleksandr Bortnikov deyib. O bildirib, əvvəlki görüşümüzdən sonra beynəlxalq vəziyyət xeyli mürəkkəbləşib. Bu, MDB məkanında əsas problemlərin nəzərə çarpacaq dərəcədə kəskinləşməsinə və yeni təhlükələrin yaranmasına səbəb olub. Proses birlik ölkələrindəki vəziyyəti sarsıtmaq, arz olunmaz dövlətlərə sanksiya təzyiqi göstərmək, logistik marşrutları bağlamaq və yeni nəqliyyat dəhlizləri yaratmaq qlobal iqtisadi böhranın mənfi nəticələrini artırmağa yönəlib. Bortnikov əlavə edib ki, kollektiv qərb beynəlxalq müəyyən edilmiş normalarına məhəl qoymur, şantaj və müxalifləri qorxutmağın ən təsirli formalarını axtarır. MDB ölkələri ilə onların qonşuları arasında mövcud dostluq münasibətlərinə zərbə vurur. Qərb öz kəşfiyyat xidmətləri eləcə də idarə olunan qeyri-hökumət təşkilatları və media vasitəsilə ölkələrimizdə etnik və dini ədavətin qızışdırılmasına, silahlı münaqişələrin qızışdırılmasına çalışır. Bununla da siyasi böhranlar üçün ilkin şərtlər və dövlətin siyasi böhranı üçün rəngli inqilab ssenarilərinin həyata keçirilməsi lazımi şərait yaradır. Bax, əziz dostlar, dəyərli tamaşaçılar, bu məlumatı bildiniz. Bu, deyim sizə, Bakıda keçirilən İclasda Rusiya Federal Təhlükəsizlik Xidmətinin FSB-nin direktoru açıqlamasıdır və həmin açıqlamada da işarə edir ki, belə bir problem yarana bilər. Və yeri gəlmişkən, əziz dostlar, dəyərli tamaşaçılar, demək, son vaxtlar Rusiya tərəfi sülh məramlarla bağlı
Sülh məramlara bağlı demək açıqlamalar. Əziz dostlar, dəyərli tamaşaçılar, suallar bir tərəfdən tamaşaçılar suallar göndərirlər.